Balak o balaklar idi, vay dədə, salak o salaklar idi, vay dədə. Danışardık, oynayardık, dinərdik, düşmənləri yalan ilə yenərdik. Ermənini ulaq kimi minərdik, ulaq o ulaqlar idi, vay dədə. Meydan o meydanlar idi, vay dədə. Nə danışım, nə deyim yalaqlara, cavab verim erməni ulaqlara. Baxın siz də Andronik qulaqlara, qulaq o qulaqlar idi, vay dədə. Alaq otu kimi bitib erməni, millətlər içində itib erməni. Oruz Farsda nə itirib erməni, alaq o alaqlar idi, vay dədə. Ulaq o ulaqlar idi, vay dədə. Ayağa qaçıb yordu yalanlarını, dolub getdi sənət planlarını, qarpız kimi şişirt klanlarını, yalaq o yalaqlar idi, vay dədə, ulaq o ulaqlar idi, vay dədə. Bir ətəklik pul töküb oldu deputat, yeri idi onların da qazamat. Dili yalaq özü də ki farağat, dalaq o dalaqlar idi, vay dədə, ulaq o ulaqlar idi, vay dədə. Yalaq özü hamını yalaq bilir, əsli ulaq özyanı ulaq bilir. Xalq tanıdı, beləsin alaq bilir, calaq o calaqlar idi, vay dədə, alaq o alaqlar idi, vay dədə. İt əl çəkdi, motallar əl çəkməyir, alaq otun axı millət əkməyir, belələri xalq qeyrətin çəkməyir, yaltaq o yaltaqlar idi, vay dədə, ulaq o ulaqlar idi, ay dədə. Nefti dürtək ərməninin coruna, necə düşdük Oruz Farsın toruna? Qismət oldu ərmən bana zoruna, nahaq o nahaqlar idi, vay dədə, haqda o haqlar idi, vay dədə.